Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Özbəkistan Respublikası Ali Məclisinin qanunvericilik palatasının sədri Nurdjon İsmailovun başçılıq etdiyi nümayəndə heyətinə qəbul edib. Dövlət başçısı Azərbaycanla Özbəkistan arasında qardaşlıq münasibətlərinin bütün istiqamətlərdə iş növbədə siyasi sahədə uğurla inkişaf etdiyini vurğuladı. Bu işdə iki dövlət başçıları arasında münasibətlərin xüsusi önəm daşıdığını qeyd etdi və bu baxımdan Özbəkistana səfərini məmnuniyyətlə xatırladı. Prezident İlham Əliyev tarixi dil və mədəni yaxınlığın münasibətlərimizin möhkəm ləməsi üçün əsas yarattığını bildirdi. İqtisadi sahədə əməkdaşlığa toxunan dövlət başçısı ticarət dövlətiyəsinin səviyyəsinin artırılmasının önəmini qeyd edərək bunun üçün yaxşı imkanların olduğunu vurğuladı. Həm Azərbaycan da, həm də Özbəkistanda nəqliyyat infrastrukturu sahəsində böyük işlərin görüldüyünü deyən prezident İlham Əliyev bu istiqamətdə əməkdaşlığın genişləndirilməsi və nəqliyyat dəhlizlərinin tam şəkildə işə salınması üçün perspektivlərin mövcud olduğunu bildirdi. Dövlət başçısı ölkələrimizin iqtisadi sahədə qazandığı nailiyyətləri də qeyd edərək, qarşılıqlı sərmayə qoyuluşu və digər ölkələrdəki layihələrə birgə sərmayə yatırılması imkanlarının da nəzərdən keçirilməsinin əhəmiyyətini vurğuladı. Prezident İlham Əliyev Azərbaycanın və Özbəkistanın qanunverici orqanları arasındakı münasibətlərə toxunaraq, qarşılıqlı səfərlərin və beynəlxalq parlamentlər arası strukturlardakı əlaqələrimizin bu sahədə əməkdaşlığa töhfə verdiyini bildirdi. Türk dövlətləri təşkilatında əməkdaşlıq məsələlərinə toxunan dövlət başçısı bu təşkilat çərçivəsində işbirliyimizin ölkələrimizin qardaşlığı və tarixi dostluğundan, mədəni köklərdən irəli gələrək təbii əməkdaşlıq xarakteri daşıdığını vurğuladı və bu baxımdan Özbəkistanın bu təşkilata tam hüquqlu üzv olmasının önəmini qeyd etdi. Prezident İlham Əliyev digər beynəlxalq təşkilatlar, o cümlədən BMT, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində də uğurlu əməkdaşlığın və ölkələrimizin qarşılıqlı dəstəyinin önəminə toxundu. Dövlət başçısı xüsusi olaraq qeyd etdi ki, qardaş türk dövlətlərinin Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması məsələsinə münasibəti ölkəmiz tərəfindən yüksək qiymətləndirilir. Azərbaycanın beynəlxalq əlaqələrinə toxunan prezident İlham Əliyev ölkəmizin bütün dövlətlərlə, o cümlədən qonşu ölkələrlə yaxşı münasibətlərə malik olduğunu vurğulayaraq, Azərbaycan tərəfinin Ermənistanla sülh müqaviləsinin imzalanmasını təklif etdiyini bir daha xatırlatdı. Dövlət başçısı Nurdinjon İsmailovun səfərinin ikitərəfli münasibətlərimizin inkişafına töhfə verəcəyinə əminliyini ifadə etdi. Xoş sözlərə görə minnətdarlığını bildirən Nurdinjon İsmailov eş-növbədə Özbəkistan prezidenti Şafqat Mirziyoyevin salamlarını və ən xoş arzularını dövlət başçısına çatdırdı. O eyni zamanda Özbəkistan dövlət başçısının 28 may müstəqillik günü ilə bağlı təbrik məktubunu prezident İlham Əliyevə təqdim etdi. Nurdinjon İsmailov Şafqat Mirziyoyevin prezident İlham Əliyevin Özbəkistana səfərini gözlədiyini diqqətə çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan dövlət başçısına çatdırmaq xahiş etdi. Nurdinjon İsmayilov bildirdi ki, Özbəkistan prezidenti böyük siyasi xadim Ulu öndər Heydər Əliyevin xatirəsini daim ehtiramla yad edir və prezident İlham Əliyevin ümummilli liderin siyasətini uğurla davam etdirdiyini bildirir. Gonaq Uluöndərin bütün həyatını Azərbaycanın inkişafına həsr etmiş siyasi xadim olduğunu vurğuladı. Özbəkistan Ali Məclisinin qanunvericilik palatasının sədri Bakıda gördüyü inkişaf proseslərlə onlarda dərin təəssürat hiss etdiyini qeyd etdi və ölkəmizin qazandığı aliyyətlər münasibətilə prezident İlham Əliyevə təbriklərini çatdırdı.